Azərbaycanda 1 milyon siyasi məhbus var. Səbət müəllim, buraxın da bunları da. Nə olacaq? Uşaq oyunu oldu. Bu qəti ədalətsizdir. Bu əksinə. Bu siyasi, üzr istəyirəm, bu siyasi. Bu siyasi korrupsiyadır. O mənim ailə içərimdə olan söhbətlərimdir. Səməd müəllim, təşəkkür edirəm ki, bizim bizə vaxt ayırdınız. Birinci sualımız Avropa Şurası ilə bağlıdır. Daha doğrusu Avropa Şurasında bu günlərdə Avropa Şurası Parlament Assambleyasında quruma üzv ölkələrdə çirkli pulların yuyulması ilə bağlı bir qətnamə qəbul olundu. Hansı addımlar atmağı düşünür Azərbaycan hökuməti? Hesab edirəm ki, Avropa Şurasında bu sessiya çərçivəsində müzakirə olunmuş bu sənəd öz-özlüyündə çox vacibdir. Xüsusilə beynəlxalq cinayətkarlığa qarşı mübarizə hər bir ölkə üçün həddindən artıq vacib olan bir məsələdir, o cümlədən Azərbaycan üçün. Və siz diqqət yetirsəniz, görərsiniz ki, Azərbaycan bu istiqamətdə tam açıq şəkildə bütün beynəlxalq strukturlarla əməkdaşlıq edir. Mən məruzəçiyə iki qat təşəkkür bildirdim. Birinci təşəkkürü ona görə bildirdim ki, belə bir məruzə yazıb və bu məruzə öz-özlüyündə çox vacib və əhəmiyyətlidir. İkinci mənim təşəkkürüm ona dəlalət edirdi ki, hətta bax bu məruzəni, yəni bu dərəcədə vacib məruzəni, yəni beynəlxalq cinayətkarlığa qarşı mübarizə ilə bağlı məruzəni Avropa Şurasının məruzəçisi siyasətləşdirdi. Yaxşı, hər hansı lap belə Azərbaycan hansısa bir heç kim, necə deyərlər, mükəmməl deyil. Hansısa bir problemlər Azərbaycanda yaşanıb. Heç kim inkar eləmir, heç kimi gəlin bir yerdə mübarizə aparaq və bu problemləri aradan qaldıraq. Ancaq bu böyük problemləri, bunun mahiyyətini, bunun içində olan ən vacib məsələlərini qoyasan kənara və başlayasan bütün bu məsələləri inkar edərək Azərbaycanı araşdırmağa, bu qeyri-obyektiv bir məsələdir. Dedim ki, yaxşı, siz yazırsınız Azərbaycan Landromat. Və sonra da yazırsınız Money Laundering from Russia. Money Laundering from Estonia. Bilirdim ki, qəbul etməyəcəklər. Ancaq dəfələrlə bir neçə dəfə bu məsələni qoydum ki, siz Azərbaycani Landromatın əvəzinə istifadə edin Money Laundering from Azərbaycan. Eyni sözdür. Eyni mənadır. Çirkli pulların Azərbaycandan yuyulması. Yox, razılaşmadılar. Dedilər, bu ad qoy qalsın Azərbaycanın üstündə. Niyə? Nəyə görə? Demədiniz, yəni qətnamədə deyildiyi kimi beynəlxalq əməkdaşlıq olacaqmı? Çirkli pulların yuyulması yönündə hansısa addım atılırmı Azərbaycan tərəfindən? Əlbəttə, bəs mən sizə indicənə misallar, ya çirkli pulların da yuyulmasından bağlı, qeyri-qanuni dövriyyələrlə bağlı, Azərbaycanın həm bütün maliyyə strukturları, bütün banklar, mərkəzi bankına daxil olmaqla bütün öz fəaliyyətini şəffaf şəkildə həm Greco ilə, həm Manival ilə təşkil edir və bu istiqamətdə həmən təşkilatlardan rəyləri siz Azərbaycanla bağlı öyrənə bilərsiniz. Ancaq buna baxmayaraq, bundan əlavə həmən məruzənin içərisində siyasətləşməmiş, yəni reallığı əks etdirən məqamlar təhlil olunacaq, biz bunu hamış eləmişik. Bütün qətnamələrlə bunu eləmişik. Siyasi məhbusla, Azərbaycanla bağlı, yəni dırnaqarası siyasi məhbuslarla bağlı qətnamələrdə o qədər bəndlər var ki, onların içərisində elə bəndlər var ki, tamamilə qəbul olunmazdı. Elə bəndlər var ki, görürsünüz ki, onların üzərində işləmək mümkündür. Ona görə bütün sənədlər təhlil olunur, bütün sənədlər çox ciddi analizdən keçirilir və hansı obyektivdirsə, reallığı əks etdirirsə, buyurun, xoş gəlirsiniz. Qətnamədə deyilirdi ki, Azərbaycanda pul yuma maşını birbaşa aşpada korrupsiyalaşma, korrupsiyoner fəaliyyətə xidmət göstərib, töhfə veribdi və Azərbaycan hökuməti də bunu araşdırmayıb, Azərbaycan hökuməti. Və bu iddiamla, bu qeydlə bağlı mən istəyərdim ki, sizin fikrinizi ala. Azərbaycan hökuməti niyə bunu araşdırmadı? Mən indicənə sizə bir misal çəkdim. Məncə bu öz-özlüyündə onu konkret olaraq göstərir. Ki, Azərbaycana qarşı, misal üçün, bir neçə deputat var Avropa Şurasında, daim erməni lobbisinin himayəsi altındadır və biz əminik ki, biz dəqiq bilirik ki, bunlar elə belə canfəşanlıq eləmirlər. Və Azərbaycanla bağlı Avropa Şurasında hansısa bir fəaliyyət təhlil olunacaqsa və olunursa,
etiraz eləmirik biz yenə də. Biz bunu da araşdıra bilərik, hər bir məsələni də gündəmə gətirə bilərik. Ancaq siz əvvəlcə həmən o 10 milyardın Avropa Şurasında və başqa beynəlxalq təşkilatlarda araşdırmaq üçün konyak diplomatiyasını, erməni lobbisinin, ermənilərin orada fəaliyyət göstərdiyi şəbəkələşmiş strukturları, onların adamlarının bir nəfərini gətirin, ondan sonra başqa böyük ölkələrin, başqa böyük dövlətlərinin təsirini öz təsirini orada yaymaq üçün fəaliyyətini gündəmə gətirin və ondan sonra deyin ki, bax, bunu da gətirdik, bunu da gətirdik, Azərbaycanla bağlı bu məsələni də biz araşdırmağa hazırıq. Ermənistanın da adı gedir, Moldovanın da adı gedir, başqa bir dəqiqə, amma bir dəqiqə. Azərbaycan niyə şəffaf bir göstərmək dəqiqə. İstəmir? Birincisi, Ermənistanın adını biz mübarizə apararaq, heç onu da daxil etmək istəmirdilər. Ruben Vardanyanın timsalında daxil eləyə bildik, ancaq hələ də axıra kimi bu proses getməyib, elə bilirsiniz ki, bu Hasan bir məsələdir. İkincisi, nə Moldova ilə bağlı, nə Rusiya ilə bağlı, nə Estoniya ilə bağlı, nə Daniya ilə bağlı, Danimarka ilə bağlı, nə İsveçrə ilə, nə İsveç ilə bağlı, nə Böyük Britaniya ilə bağlı, hansısa bir araşdırma aparılmayıb. Əslində pulların yığılması oradadır. Kim idi onlar? Hansı adamlar idi onlar? Niyə onlar gəlib Avropa Şurasında, yaxud hansısa beynəlxalq təşkilatlarda işləyirlər? Ona görə bir də sözümün canı nədən ibarət? Azərbaycan heç vaxt, heç bir qətnamənin qəbul olunmasını ya inkar edilməsini elə belə eləmir. Biz deyirik ki, bizim bir dənə istəyimiz var. Bir dənə istəyimiz var. Hamıya yanaşma necədirsə, bizə də yanaşma elə olsun. Bu qəti ədalətsizdir. Bu əksinə, bu siyasi, üzr istəyirəm, bu siyasi korrupsiyadır. Bu siyasi korrupsiyadır. Bu siyasətləşmiş əllərində olan vasitələri, yəni demokratiya, insan haqları və qanunun aliliyini ölkəyə qarşı istifadə etmək üçün bir vasitədir. Bilirsiniz nəyə görə bunu eləyirlər? Bilirsiniz bunun səbəbi nədir? Bunun səbəbi çox sadədir. Ona görə ki, bugün Azərbaycanı Avropadan həmən qüvvələr bütün vasitələrlə qopartmaq istəyirlər. Azərbaycan onun içərisində, bu məruzənin içərisində dəfələrlə adı çəkilməyinə baxmayaraq, bu məruzənin özünü də təhlil etməyə hazırdır. Əməkdaşlıq Greco çərçivəsində, Manival çərçivəsində, Avropa Şurasının yaratdığı təşkilatlar çərçivəsində əməkdaşlıq etməyə hazırdır. Bütün öz maliyyə sistemini açmağa hazırdır. Milli Bankdan soruşun zəhmət olmasa, yaxud banklardan soruşun, onların transaksiya... Siz təklif eləmişsiniz bu əməkdaşlığı və onların cavabı nə olur? Necə nə əməkdaşlığı təklif eləmişsiniz? Yəqin xəbərdar deyilsiniz. Biz əməkdaşlıq eləyirik və onlar çox gözəl bilirlər nə dərəcədə açıq və şəffaf transaksiyalar buradan gedir. Və hər hansı bir transaksiya qeyri-qanunu gedibsə, Qərb bankları tərəfindən aparılıb. Qərb! Ona görə Estoniyanın adı burada çəkilir. Ancaq Estoniyanın adı burada çəkildiyi halda bir nəfər də Estoniyadan məsuliyyətə cəlb olunmur. Bir nəfər də Böyük Britaniyadan məsuliyyətə cəlb olunmur. Bir nəfər də Rusiyadan məsuliyyətə cəlb olunmur. Nə tür olan bir şeydir? Yaxı, axı, bu pul öz-özünə getmədi, bunun getmə yolları var, bunun banklar, qərb bankları vasitəsilə getmə yolları var. Ona görə söhbət yalnız və yalnız nədən gedir? Hər şeyi araşdırmağa hazırıq. Ancaq siz hansısa bir qeyri-qanunu prosesi siyasətləşdirib ölkəyə qarşı istifadə eləyəcəksinizsə, heç bir ölkə onu qəbul etməz. Mən bunu dəfələrlə demişəm ki, bir Azərbaycanı hədəfə çevirib, Azərbaycan üzərində hansısa bir eksperimentlər qurmaq nə Avropa Şurasında, nə beynəlxalq təşkilatlarda qəbul olunmaz bir məsələdə. Heç bir dövlət bunu qəbul etməz və Azərbaycan da bunu qəbul etməz. Qorxu var bu beynəlxalq təşkilatda. O qorxu isə böyük ölkələrdən qorxudur. Sizin siyasətdən kənar düşməyinizin qorxusudur. Sizin öz seçiciləriniz qarşısında qorxudur. Siz o qorxudan əl çəkə biləcəksinizsə, Azərbaycanı hədəf seçməmək və bütün ölkələrin adlarını çəkirsinizsə, kimdir mükəmməl bu dünyada? Yəqin ki, bizim hansısa qüsurlarımız da var, biz də araşdıraq, biz də hansısa bir problem, biz də komissiya yaradaq, siz də komissiya yaradın, biz də komissiya yaradaq. Yox, biz heç birimiz yaratmayacağıq, heç bir ölkə, bu məruzə bütün ölkələr üçündür, heç bir ölkə komissiya yaratmayacaq, bir dənə Azərbaycan komissiya yaradacaq. Komissiyanın içərisində bütün bu məsələləri araşdıracaq, sonra deyəcək, bilirsiniz nə var, bax belədir, elədir. Bu obyektivdir, bu reallıqdır. Cinayət varsa, bu cinayətin üstü açılmalıdır. Və bu cinayətin üstü açılmırsa, özdə qərb tərəfindən açılmırsa, örtülürsə və Azərbaycanı məhz ona görə adını daxil eləyirlər ki, öz cinayətlərini örtsünlər, bu heç də qeyri-obyektiv qiymətləndirilə
bilməz. Bəlkə də Azərbaycan tərəfi araşdırma başlasa, o biri cinayətlər də zəncir vari davam edəcək, açılacaq, açılmaqda gedəcək. Siz o dərəcədə... Yox, mən sual verirəm sadəcə. Mən də sizə konkret olaraq deyirəm ki, beynəlxalq səviyyədə, beynəlxalq təşkilatların içərisində prinsip, bünövrə, həmən beynəlxalq təşkilatların təşkil olunma prinsipi bərabərlikdir. Ayrı seçkilik yox, bərabərlikdir. Azərbaycanın ünvanlı korrupsiya ittihamları birinci dəfə deyil səslənir. Bu sizi incitmirmi ki, niyə Azərbaycanın adı burada belə hallanmalıdır? Və məsələn, bir ölkəyə qaydanda, rəsmlərlə görüşəndə ki, gəlin biz bu məsələni həll eləyək. Ki, siz özünüz də dəfələrlə demişsiniz ki, bir çox məsələlərin qabağını, həllini qabağını alır bu. Nə eləmək olar ki, Azərbaycanın o körramaq istədikləri belə deyək, imicini, yaxud da körramış imicini dəyişilsin? Həm Azərbaycan dəyərlərini Avropada, həm Avropa dəyərlərini Azərbaycanda ən yüksək səviyyədə əlaqələndirmək, gətirmək, uzlaşdırmaq istiqamətində həyatımı belə sərf etmişəm. Hamı da bilir ki, Səməd Seyidova qarşı Avropa Şurasında ədalətsiz bir qərar qəbul olundu. Hətta o qərarın özünü də belə oxumayıblar ki, düzdür, qərar özü də ədalətsizdir. Qərarın özünü də oxumayıblar ki, niyə birdən nümayəndə heyətinin rəhbərinə qarşı hansısa bir sanksiyaları cəhd göstərdilər? Düzdür, üstündən iki ay keçəndən sonra yekdilliklə məni Avropa Şurasının vitse-prezidenti seçdilər. Özləri də başa düşərək ki, nələri törədiblər. Sonra üstündən 6 ay keçəndən sonra bir də öz qərarlarını təkrar edib, məni yenidən vitse-prezident yekdilliklə bir nəfər əleyhinə olmadan seçiblər. Bu ədalətli idi mi Azərbaycana qarşı? Nəyə görə? Ona görə ki, mən Azərbaycanın sözlərini, Azərbaycanın fikirlərini, Azərbaycanın mövqeyini, xüsusilə Dağlıq Qarabağla, xüsusilə Azərbaycanın ağırlı məsələlərlə bağlı açıq şəkildə dünyaya çatdırırdım və kimlərəsə Avropa Şurasında bu heç də xoş getmirdi. Ona görə bir insanın timsalında belə bir ədalətsiz mövcuddursa, görün ölkələrə qarşı necə ədalətsiz mövcuddur. Ədalətsizlik mövcuddur. Ədalətsizlik var idisə, niyə tərk eləmədisə? Bəyəm. Bugün bu şərqdə olan ölkələrə qarşı ədalətli bir yanaşma mövcuddurmu? Bəyəm, bugün Avropa Şurasının özündə ultrasaxçı qüvvələrin hakimiyyətə gələrək İslamı buradan qovmaq lazımdır və başqa bir... dərili insanların Avropa Şurasında olmamaq istiqamətində fəaliyyət göstərən partiyanın yaradılması ədalətlidirmi? Bu dünya, o cümlədən də Avropa Şurası bu dünyanın bir parçası kimi qeyri-ədalətli və içərisində xeyli problemlər olan bir təşkilatdır. Ancaq o heç də demək deyil ki, biz mübarizəmizi davam etdirməyək. Bütün bu ədalətsizliyə baxmayaraq mən fəaliyyətimi davam etdirirəm və mən qalib gəldim. Və mənim sözümə qulaq asılır. Məni yenidən vitse-prezident seçdilər. Ona görə ki, mübarizə aparmaq lazımdır. Ölkəmiz də mübarizəni aparır. Niyə bu qədər ölkəmizə qarşı ittihamlar sürülür? Mən sizə deyim, mən bir də bunu dəfələrlə təkrar etmişəm. Azərbaycan bugün elə bir tellərlə Avropa ilə bağlanır ki, o telləri heç kim sonra sındıra bilməyəcək. Bu yalnız söhbət neft və qaz boru layihələrindən getmir. Elə tellər mövcuddur ki, strateji tellər, təhlükəsizlik telləri, infrastruktur tellər, mədəni tellər, tələbələrin telləri və yeni bir nəsil gəldiyinə görə, yeni nəsil tamamilə başqa cür Avropa səyahı düşünür. Azərbaycanın gələcəyi bu sivilizasiya ilə, bu istiqamə bizə təbii öz əcdadlarımızı, öz tariximizi, öz mənəvi dəyərlərimizi heç vaxt unutmuruq. Ancaq Azərbaycanın gələcəyi məhz bundan bağlıdır. Ona görə elə tellər formalaşır ki, onu heç kim sındıra bilməz. Ancaq bunu sındırmaq cəhdini göstərirlər ki, Azərbaycan ümumiyyətlə uzaqlaşsın. Siz deyirsiniz ki, bir tərəfdən biz əlaqələr yaradırıq. Avropanın təməl prinsipləri də var da. Bunlar demokratiya, seçki, ifadə azadlığı, məhkəmə azadlığı. İstəyirsiniz, mən sizə bir təməl prinsip haqqında danışım. Niyə bunlar təmin olunmur Azərbaycanda? İstəyirsiniz, mən sizə bir təməl prinsip haqqında danışım. Niyə Azərbaycanlı özünü bir Avropalı kimi hiss eləməsin? Siz sual vermək istəyirsiniz, yoxsa hansısa bir bəyanatı səsləndirmək istəyirsiniz? Mən sualımı səsləndirdim artıq. Mən sizə, bax, sizin həm sual, həm bəyanatla bağlı bir konkret misal çəkim. Siz bilirsiniz, Avropa Şurasında monitoring altındadır. Azərbaycandır, Gürcüstandır, Ermənistandır, Moldovadır. Və biz təklif eləyirdik ki,
Axı müasir dünyada bu saat problemlər yalnız bizdə deyil. Biz görürük saat Fransada nə baş verir, İngiltərədə nə baş verir, başqa ölkələrdə nə baş verir. Niyə elə monitoring altında yalnız bu iki ölkə? Gəlin bütün ölkələri monitorinqdən keçirdik. Kimin problemi var, kimin problemi yoxdur. Yəni bu daha ədalətli olar. Bilirsiniz, razılaşdılar. İkinci sual verdilər ki, bəs yaxşı biz bu ölkələri monitorinqdən keçirdəcəyiksə, biz necə seçək, hansını birinci, hansını ikinci? Qərarlaşdırdılar ki, o qalan ölkələr, kim ki monitorinq altında deyil, gəlin püşkətaq sadəcə, baxaq görə birinci dörtlüyə kim düşür, sonra belə növbi ilə hamısını da monitorinqdən keçirdik. Və birinci dörtlüyə, sənəd buradadır məndə, birinci dörtlüyə, daxil oldu 4 ölkə, Fransa, Macaristan, Malta və Rumıniya. Ancaq Avropa Şurasının bürosu hansı qərar qəbul elədi? Fransanı gəlin çıxardıq. Komitənin sədri, Böyük Britaniya nümayəndəsi deyir ki, axı necə bu obyektiv biz sadəcə hamını yoxlayırıq? O cümlədən də Böyük Britaniyanı da gəlin yoxlayaq, dedi. Sözlərini təkrar edir. Dedi, yox. Dedilər, yox. Fransa nə olmaz? Biz Fransada yerləşirik. Və Fransanı çıxartdılar. Budur sizin ədalətli yanaşmanız. İndi belə yanaşmanın içərisində balaca Azərbaycan neynəsin? Gürcistan da balaca ölkədə sənəd mənim. Niyə bir xeyli yol qət edə bilir Avropaya inteqrasiya məsələsində? Avropa Birliyi ilə artıq əməkdaşlıq edir. Yəni, Azərbaycan nə zaman bu, tutaq ki, Avropa Birliyinə inteqrasiya edəcək? Sizin yəqin ki, məlumatınız var. Bizim Avropa Birliyi ilə münasibətlərimiz Azərbaycanın maraqları çərçivəsində birincisi formalaşır. Gürcüstanla müqayisə etməyin ona görə ki, Gürcüstan Azərbaycandan fərqli olaraq əsas sazişini imzalayıb. Bu, tamamilə başqa bir mərhələdir. Azərbaycan başqa yolu seçib. Ancaq baxmayaraq ki, Azərbaycan başqa yolu seçib və nəyə görə başqa yolu seçib, ona Gürcüstan Avropa Birliyindən dəstək, kömək göstərir, gözləyir. Pul gözləyir, kredit gözləyir, hansısa başqa yardım gözləyir. Biz Avropa Birliyinə pul verməyə hazırıq, atmağa yox. Biz tamamilə başqa bir mərhələnə və başqa bir sazişi imzalayırıq. Ancaq baxmayaraq ki, biz başqa sazişi imzalayırıq, bizim sazişimiz bugün Avropa üçün bəlkə də daha əhəmiyyətlidir, nəinki o 3A imzalanmış sazişlər içərisində saziş. Ona görə bugün Azərbaycana, Azərbaycanla bağlı deməyə ki, Azərbaycanın Avropa Birliyi ilə əlaqələri zəifdir. Bu, ən azı faktları inkar etməkdir. Nə danışırsınız? Bugün biz 3 formatdan başqa 4-cü format üzərində danışıqlara başlamışıq. Təhlükəsizlik başlayıb müzakirə olunmağa. Kimdən, hansı ölkə ilə təhlükəsizlik müzakirə olunur? Siz nə danışırsınız? Ona görə bu nöqtəyi nəzərdən Azərbaycan-Avropa münasibətləri, Avropa Birliyi münasibətləri bugün çox yüksək səviyyədə inkişaf edir. Məsələ bu inkişafa görə, bu məsələlərə görə bəzən bizim başımız çox ciddi ağrıyır. Sazişin mətni niyə açıqlanmır? Avropa Birliyi ilə imzalanacaq sazişin. Çünki hamı danışır, amma heç kim mahiyyətdən xəbərdar deyil ki, o sazişdə söhbət nədən gedir. Bu, həmin bu cəmiyyətin üzvlərinin haqqı deyilmi bu sənədlə tanış olmaq? Bu da bir, belə deyək, obyektiv bir məsələ deyil. Birincisi, çox gözəl bütün məsələlər hamısı açıq şəkildə gedir. Ancaq sadəcə diplomatiya ilə və diplomatik danışıqlar prinsipindən məşğul olan və tanış olan insanlar çox gözəl bilir ki, bütün danışıqlar konfidensial xarakter daşıyır. O ki, qaldı o sənədlərin içərisində olan məsələləri biz hamısını bilirik. Bəyim enerji məsələsində nəsə qapalı bir şey var. Mən bilirəm siz nəyə, hansı istiqamətə vurğulamaq istəyirsiniz ki, Dağlıq Qarabağla bağlı mı orada nəsə qapalı bir söz var mı, yoxsa yoxdur mu? Bunu media içərisində mən sizə tam rəsmi deyirəm. Və bunu məncə hər bir Azərbaycanlı bilir. Azərbaycan nəinki Avropa Birliyindən, dünyanın hər hansı bir strukturu olsun, dövləti olsun, hansısa bir qurumu olsun, Azərbaycan ərazi bütövlüyü məsələsini danışıqlar prosesinə çevirməyib. Çevirmir və bundan sonra da çevirə bilməz. Ona görə siz mənə deyin, o sənədlərin içərisində qeyri-müəyyən nədir? Siz nəyi orada axtarırsınız? Media onu nəyi axtarır? Orada heç bir şey yoxdur. Sadəcə, bu danışıqlar ətrafında elə bir ajiotaj yaradılır, xüsusi bir aura, heç bir şey yoxdur orada. Açıqdır da, mən sizi açdım. Bundan artıq nə? Nəyi danışdım? Deməli,
nəqliyyat məsələlərin hansı kilometrdə hansı məsələlərimi? O heç kimə maraqlı deyil. Bəs yaxşı. Ən maraqlı, ən vacib məsələ bir deyil. Ən vacib məsələ Dağlıq Qarabağ məsələsidir, onu mən sizə dedim. O ki, qaldı insan haqlarıyla bağlı məsələləri. Biz məncə bu qısa bir müddətdə Azərbaycan iqtidarı, Azərbaycan hökuməti konkret olaraq öz siyasi iradəsini ortaya qoydu. İndi kimsə, məsəl üçün, mən bu yaxınlarda Avropa Şurasında həmən o qeyri-dövlət təşkilatlarından söhbət eləyəndə, onu yaxınlaşdılar mənə və dedilər ki, Səməd müəllim, bu nədir, 61 nəfər buraxmışsınız, 128 nəfər niyə buraxmırsınız? Elə 128 nəfərin hamısını birdən buraxın, bir də bundan da belə qutaraq getsin. Biz bu məsələni başlamırıq. Biz bu məsələni başlamamışıq. O siyahını tərtib edənlər onlardır. Biz insanları məhbusxanalardan, əf fərmanından, yaxud hansısa başqa hüquqi normalar əsasında buraxırıq azadlığa, yenidən siyahılar təqdim olunur. Bu nöqtəyi nəzərdən bu addımları qəbul etməmək ədalətsizlikdir. Siz mənim çıxışlarıma orada qulaq astınızsa, mən birinci Avropa Şurasının Parlament Asambleyası haqqında danışanda, görün nə dedim, mənim yadıma gəlmir ki, hər hansı bir qüsur olsun Azərbaycanda, hansısa bir problem yaransın, hansısa bir məhkəmə onların fikrincə qeyri-adalətli keçsin, yaxud hansısa insanın hüquqları pozulsun və birinci gün Avropa Şurasının Parlament Asambleyası bu məsələ öz əksini tapmasın. Yadıma gəlmir. Avropa Şurası yəqin yaxşı kanallara malikdir Azərbaycandan məlumatları əldə etmək üçün. Ancaq 61 nəfər azad olunub, bir. İlqar Məmmədovun üstündən bütün o ittihamlar götürüldü, iki. Bir həftə bundan əvvəl prezidentin çox vacib, çox əhəmiyyətli məhkəmə sistemindən əlaqədar bir fərman verildi. Bu, doğrudan da Avropa Şurası və İnsan Haqları Komitəsi bu fərmanı gözləyirdilər. Orada xüsusi bəndlər var. O bəndlərin Avropa Şurası və beynəlxalq ictimaiyyət üçün çox vacib məsələlər var. Korrupsiyanın qarşısını almaq üçün, insanların hüquqlarını müdafiə üçün. Dedim, birini əks etdirməmisiniz. Üçünü əks etdirməmişsiniz. Heç olmasa birini əks etdirin. Biri də yoxdur. Bu da sizin bu obyektivliyiniz. Bir məsələni tələb edirik. Beynəlxalq təşkilatlardan. Obyektiv yanaşmanı. Niyə aclıq elan etmiş siyasi partiyanın mavini, siyasi partiyanın mavini Yerivanda, türmədə ölür. Üzr istəyirəm bu ifadəyə görə. Heç bir Avropa Şurasının sənədində bu yoxdur. Yoxdur sadəcə. Azərbaycanda aclıq aksiyasını edən, sonra da onu kəsən, azadlığa buraxılmış, qardaşının yanında olan şəxsin heç bir problemi pusatı yoxdur. Ancaq onun adı yenə də hallanır. Sualıma cavab verə bilərsinizmi? Verin, xahiş edirəm. Niyə o ölənin adı yoxdur? Bizimkinin adı var. Verin. Mən də ondan sonra sizə deyim ki, mən Avropa Şurasında hansısa bir obyektiv mövqeyi görürüm. Yoxdur bu obyektiv mövqe. Televiziyada da açıq şəkildə, hər yerdə bunu açıq şəkildə deyirəm. Ki, problem yalnız bizdə deyil. Görürsünüz, mən hansı sözü istifadə edirəm. Ancaq problemləri, yenə də həmən sözü istifadə edirəm, yalnız Azərbaycanda görməyə heç kimin ixtiyarı yoxdur. Avropa Şurasında bu yaxınlarda bir adı dırnaq arasında dinləmələr təşkil elədilər. İnsan haqlarıyla bağlı. Leyla Yunus gəlmişdi, İlqar Məmmədov iştirak edirdi onlarda, bir də Rəsul Cəfərli deyəsən iştirak edirdi. Onların içərisində, orada da mən qeyd etdim, Rəsul Cəfərli bir qeyri-dövlət təşkilatı nümayəndəsi kimi özünü təqdim etməyə cəhd göstərdi. O dinləmələrdən, İlqar Məmmədovun çıxışına toxunaqda. Dinləmələrdən bir əlamət də orada yox idi. Mən orada qeyd etdim, qoy sözümü, fikrimi yekunlaşdırım. Mən orada qeyd etdim ki, siz burada insan haqlarından bağlı söhbət edirsiniz, ancaq siyasətləşmiş bir mövqeyi. Onların xoşlarına gəlmədi. Mən dedim, bəli, Azərbaycanda siyasi məhbuslar var. Onlar qorxdular hətta, dedilər, bu nümayəndə heyətinin rəhbəri etiraf etdi, nəhayət ki, Azərbaycanda siyasi məhbuslar var. Ancaq mən hesab edirəm, indi də hesab edirəm ki, Azərbaycanda 1 milyon siyasi məhbus var. Qoy onlar biri əvvəlcə, Dilqəmlə Şahbazın haqqında söhbət açıydı da, Dağlıq Qarabağda. Çürüyürlər o iki nəfər. Əvvəlcə onlardan başlasaydılar, sonra keçsiydilər başqa insanlara. Niyə Azərbaycan hökuməti o iki vətəndaşları dəstəkləyə bilmir? Və bundan başqa deyim. Ondan əvvəl biz Avropa Şurasında
Dağlıq Qarabağda qeyri-qanuni iqtisadi fəaliyyətlə bağlı böyük bir konfrans keçirdik. Rəsul Cəfərlidən başqa bir nəfər də gəlmədi. Nə Leyla gəldi, nə o birisi qeyri-dövlət təşkilatları gəldi. Bunları Dağlıq Qarabağ maraqlandırmadı, qeyri-qanuni fəaliyyət maraqlandırmadı. Ancaq qaça-qaça hamısı getdilər o insan haqlarından bağlı olan dırnaq arası dinləmələrə. Yenə də onunla da razıyam. Ancaq o insan haqları məhkəməsində, ya, üzr istəyirəm, dinləmələrində, yaxud fikir mübadiləsində Dilqəmlə Şəhbazın adını çəkirdilər. O ki, qaldı, niyə azad etmirlər? Onlar Dağlıq Qarabağ tərəfindən qeyri-qanunu girov kimi saxlanılan insanlardır. Və Avropa Şurasının da, beynəlxalq təşkilatların da birbaşa ikili yanaşmasının nəticəsidir. Səmət müəllim, bu həmişə mübahisəli bir məsələdir. Mən qayıtmaq istəyirəm siyasi məhbus məsələsinə. İlqar Məmmədov orada çıxışında dedi ki, yəni Azərbaycanda siyasi məhbus məsələsi, siyasi məhbuslar azad olunmalıdır. Avropa Birliyinə birliklə həmin o sənəd imzalanmamışdan öncə. Üstəlik də siyasi məhbus məsələsi yaradan mexanizm kökündən həll olunmalıdır. Yəni siyasi bu dəfələrlə beynəlxalq təşkilatlar tərəfindən də deyilir ki, siyasi məhbuslar buraxılır, yeniləri yaradılır, yeniləri həbs olunur və siyasi məhbus sayılan şəxslər. Ni Azərbaycan bu yöndə bir addım ata bilərmi? Çünki bax siz qeyd elədiniz 61 nəfərin adını çəkdiniz. Çox gözəl o adamlar ailələrlə bayramı qeyd elədilər, amma onlardan biri yenidən 30 sutka cəza alıb, hətta məlumatlar gəlir ki, işgəncə verilib ola həmin şəxsə, beyin sirkələnməsi keçirilib və s. və ilaxır. Yəni, bax, bu mexanizmi dayandırmaq üçün nə eləmək lazımdır? Azərbaycan dəfələrlə öz siyasi iradəsini ortaya qoyaraq bu məsələlərin həll olunmasından bağlı xeyli işlər görüb. O siyahı ki, təqdim olundu 128 nəfərlə bağlı. O siyahı əsasən biz insanları buraxmamışıq ki. O siyahı əsasən 61 nəfər oradan artıq çıxıb. Ancaq siyahıya əsasən insanlar buraxılmayıb axı. İnsanlar buraxılıb cənab prezidentin fərmanı əsasında, onun siyasi iradəsi əsasında. İndi biz sadəcə sonra təhlil eləyəndən sonra görürük ki, Avropa Şurasından təqdim olunan siyahından 61 nəfər artıq yoxdur siyahıda. Və bu nəyə işarə edir? Nəyi göstərir? Bu, onu göstərir ki, biz Azərbaycanın milli maraqlarını da heç vaxt yaddan çıxartmamalıyıq. Elə insanlar var ki, Azərbaycan dövlətçiliyə qarşı, Azərbaycanın hansısa bir problemlərin beynəlxalq səviyyədə yaranmasından bağlı elə işlər törədiblər ki, onlar ciddi təhlil olunmalıdır. Və bunun üçün nələr var? Mexanizm var. Konkret olaraq Azərbaycanda mexanizm var. İşçi qrupunun insan haqlarıyla bağlı fəaliyyəti və bu sonuncu əf fərmanında işçi qrupunun fəaliyyəti danılmazdır. İkinci, əf komissiyası. Onlar bütün işləri təhlil edirlər. Və hansısa beynəlxalq təşkilatın siyahıları təqdim edərək, biz işimizi təşkil edərək prinsip əsasında yox, milli maraq prinsip əsasından bu məsələlər həll olunur. Biz, ya siz, ya başqası neynəsin ki, hansısa Azərbaycan qanunlarını hansısa insanlar pozub və onların araşdırılması başlayıb. Ola bilsin, haradasa düz başlayıb, ola bilsin, haradasa düz başlamayıb. Ola bilər. Mən hansısa bir qəbahət iş görmüşəmsə, kimisə düzgün bir həbsxanaya salmamışamsa, salmışamsa, hansısa bir iş görülübsə, o insanın hüququ var, Avropa İnsan Haqları Məhkəməsinə müraciət eləsin və Avropa İnsan Haqları Məhkəməsi bunu artıq İlqar Məmmədovun timsalında, başqa insanların məsələsində Azərbaycanı cərimələndirib və Azərbaycan da o cərimələri verib. Düz proses getmədiyinə görə. İndi Avropa Şurasında bir məruzəçi peydə olunacaq. O yazacaq ki, Azərbaycanda bu qədər siyasi məhbus var. Siz də mənə deyirsiniz ki, Səməd müəllim, buraxın da bunları da. Nə olacaq? Söhbət buraxmaqdan ya buraxmamaqdan getmir. O mənim səlahiyyətim deyil. O cənab prezidentin əf fərmanındadır və Azərbaycanın hüquq mühafizə sisteminin ümumiyyətlə işidir. Həmən siz adı çəkilən insanlarla varsa problem, beynəlxalq təşkilatlar var, insan hüquqları komitələri var, o məsələləri müzakirə etmək məsələsi var, Azərbaycanı cərimələndirmək məsələsi var, hansısa başqa tədbirlər var. Ancaq açın, buraxın. Bu nə yanaşmadır? Ona görə biz deyirik ki, hörmətli Avropa Şurasının nümayəndələri, siz deyirsinizsə bu problem həll olunsun hansısa formada, sizlə bizim aramızda, bunu salın monitoring, biz axı monitoring altında olan o dövlətik, bunu salın monitoring komitəsinin
işinə monitoring komitəsi tövsiyələrini verməlidir. Bu bunun borcudur. Azərbaycana tövsiyələrini verməlidir və tövsiyələrini verərək Azərbaycanla bir yerdə bu tövsiyələri müzakirə edib hansısa bir yaranmış problemi aradan qaldırmalıdır. Səməd əbəb, neçə ildir siyasətdəsiniz? Çox, 20 il. Yormur sizi siyasət? Heç vaxt. Ona görə ki, millətin ən ağrılı problemlərin uğrunda mübarizə aparmaq şərəfdir. Hətta nəinki yorulmuram, mənə qarşı görün nə qədər təzyiqlər oldu, görün nə qədər belə deyək, mənəvi cəhətdən ancaq mən bunu çox gözəl başa düşürəm ki, sən bu yolun yolçusansa, sən bu təqqiri də qəbul etməlisən hansısa formada. Qeyri-ədalətli yanaşmanı da, Azərbaycana qarşı olan ədalətsizliyi də, həyatımı belə bu işə həsr eləmişəm. Yəni, heç olmur deyəsiniz ki, hələ ki, Dağlıq Qarabağ, psixologiya, o sahə ilə məşğul olardım. Birincisi, mənim sahəm psixologiya mənə çox böyük köməklik göstərir. İnsanların psixologiyasını mən çox gözəl başa düşürəm, dərk eləyirəm. Söhbət ondan gedir ki, mənim millətim işğal altındadır. Bəs kimsə bunu eləməlidir. Nə qədər mənim haqqımda qeyri-obyektiv, müxtəlif verilişlər, müxtəlif məsələlər heç mahiyyəti bilmədən veriblər. Ancaq başa düşürəm ki, siyasətdir bu. Mənim mövqeyim, mənim istəyim tamamilə başqadır. İstəyim də çox sadədir ki, Azərbaycanlara qarşı, Azərbaycana qarşı bir bağlaca, çox yox, çox lazım deyil, çox eləyə bilməzdir. Bir bağlaca, ədalətli olsunlar. Başa düşsünlər ki, 20% işğal olunmuş bir ölkə, 1 milyondan çox qaçqını olan ölkə, ingilislər çox gözəl deyirlər, overnight, yəni bir gecənin içərisində bütün problemləri həll edə bilməz. Səməd əm, sizi əgər siyasətdən kənar tanımaq istəsəniz, necə təqdim edərdi sözünüzü? Mən, ailə başçısı olaraq, mən, ata olaraq? Mən öz işimlə daim məşğulam və siyasətdən sabah hansısa bir formada uzaqlaşsam, siz özünüz qeyd etdiniz, mən müəlliməm və müəllimliyimi də davam etdirəcəm. Bəs evdəkilər sizin bu fəaliyyətiniz haqqında nə düşündülər? Razıdırlar mı? Arada deyirlər mi ki, bəlkə çəkilərsiniz, məsələn, onlar da... O mənim ailə içərimdə olan söhbətlərimdir. Övladlarınızla sizin yolunuzdan getmək istəyənlər varmı? Bir qızınız, bir oğlunuz var. Bir qızım, bir oğlum var. Allah onların canını sağ eləsin. Allah bütün balaların canını sağ eləsin. Yəni, siyasətə gələn yoxdur onlardan? Onlardan soruş. Onları tapsaq. Səməd bəyəm, bəs uşaqların təhsili... Nəvəm də var, yaddan çıxartmayın. Bir nəvə. Bəli. İstəyərsiniz mi ki, onlar sizin yolunuzdan geçsin, siyasətçi olsunlar, bu ağır, çətin yolla? Mən istəyərdim ki, onlar işğaldan azad olunmuş, Avropanın ən yüksək səviyyədə, Avropa ilə ən yüksək səviyyədə əlaqələri qurmuş, firavan, yüksək səviyyəli və inkişaf etmiş bir ölkədə yaşasınlar, onlar da yaşayırlar və mən bunun üçün əlimdən gələni etmişəm, elirəm və bundan sonra da edəcəm. Amma bu sonuncu sualda bəzi məmurlar görürsən ki, övladları başqa ölkənin vətəndaşlığını alır, başqa ölkələrdə öz bizneslərini qururlar, işlərini qururlar. Siz onlardan soruşun, mənim uşaqlarım buradadır, mənim heç yerdə nə biznesim var, nə heç bir də mənzilim var, nə heç bir ölkədə hansısa bir, nə bilim, nə deyirlər ona, əmlakım var, mənim başqa ölkələrdən ordinlərim var. Çox ölkələrdən mənə təqdim edilmiş ordinlərim var. O ordinləri də mənim fəaliyyətimə görə veriblər. Səməd bəyəm, təşəkkür edirəm söhbətə görə, çox sağ olun. Ümid edirəm ki, bu söhbətlərimiz davam edəcək sizlə. Mən də ümid edirəm, ancaq çox təəssüflər olsun ki, bu söhbəti siz verə bilməyəcəksiniz tam şəkildə öz verilişlərinizdə.